Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Biden Amerika əsgərlərinin Ukraynada döyüşməyə gedəcəyini eyham vurub. Belə ki, Polşadakı 82-ci Hava Desant Diviziyasının üzvləri qarşısında danışan və Ukraynalılar haqqında danışan Biden deyib ki, ora çatanda hər şeyi özünüz görəcəksiniz. Bu sözlərdən sonra dünya mediasında Bidenin Rusiyaya qarşı döyüşmək üçün Ukraynaya ABŞ ordusundan xüsusi təyinatlar göndəriləcəyini bildirirlər. Eyni zamanda ABŞ prezidenti Joe Biden qeyd edib ki, Rusiyaya qarşı ən ağır sanksiyalar tətbiq edilir. Dünya tarixində ən ağır ölümcül sanksiyalar tətbiq edilib və daha çoxu gözlənilir, deyə Ağ Ev rəhbəri bildirib. Ukraynanın Melitopol şəhərində yerləşdirilmiş 70 Rusiyalı hərbçi rəhbərliyin əmrinə tabi olmaqdan imtina edir. Axar Azı istinadən xəbər veririk ki, bu barədə Zaporojye vilayətinin hərbi administrasiyasının məlumatında deyilir. Bildirilib ki, hərbçilər kütləvi etiraza qalxaraq Ukrayna silahlı qüvvələrinə qarşı döyüşməkdən imtina edirlər, deyə məlumatda qeyd edilib. Son dəqiqə gələn məlumata görə Səudiyyə Ərəbistanının Ciddə şəhərində Formula 1 yarışının keçirildiyi məkan bir neçə dəqiqə əvvəl Ənsarullah Yəmən tərəfindən raketlə vuruldu. Bununla bağlı videolar yayılıb.